Bakı Şəhər Baş Polis İdarəsi xəbər saytlarında və sosial şəbəkələrdə taksi sürücüsünün məktəbliləri vurması ilə bağlı yayılan video görüntüləri araşdırıb. Qafqaz İnfo xəbər verir ki, Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi polis polkovniki Vaqif Əsədov bildirib ki, görüntüdə əks olunan hadisə ötən ilin sentyabrın 19-unda günorta saatlarında Nəsimi rayonu ərazisində qeydə alınıb. 1935-ci il təvəllüdlü Binəqədi rayon sakini Qurban Əhmədov idarə etdiyi VAZ-2107 markalı nəqliyyat vasitəsi ilə yol hərəkəti qaydalarını pozaraq, ehtiyatsızlıqdan yolu keçmək istəyən məktəbliləri vuraraq digər avtomobilə sıxmaqla yol nəqliyyat hadisəsi törədib. Hadisə nəticəsində məktəblərdən biri sağ bud çanaq nahiyəsinin yumşaq toxumalarının əzilməsi, digəri sümük sınıqları ilə müşahidə olunan az ağır bədən xəsarətləri alıb. Faktla bağlı Nəsimi rayon polis idarəsində müvafiq təhqiqat, istintaq araşdırmaları aparılmaqla yol nəqliyyat ekspertizası təyin edilib. Araşdırmalar nəticəsində sürücünün sərxoş olmadığı müəyyən olunub. Aparılan araşdırma zamanı hər iki az yaşlının valideynləri ərizə ilə müraciət edərək onlara dəymiş ziyanın tam ödənilməsi səbəbindən övladlarının sağlamlıqları ilə bağlı xəsarətlərin aradan qalxmasına görə şikayət və tələblərinin olmadığını bildiriblər. Qanunvericiliyə uyğun olaraq toplanmış materiallar üzrə başlanmış cinayət işinə xitam verilib.